Real Təhlil və İnformasiya Mərkəzi, Mir Şahin, hər vaxtınız xeyir. Həftə Prezident İlham Əliyevin sülh və barış doktrinası ilə yadda qaldı. Özü də söhbət çox qütblü, çox cəhətli sülh platformasından gedir. Dinc yanaşı yaşama kitabı həm sərhəd ölkələrlə yanaşı, xüsusən Ermənistanla münasibətləri, dinç birgə yaşama konteksti isə Qarabağ ermənilərinin əhalimizin tərkibinə qayıtma labüdüyünü nəzərdə tutur. Prezident Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin video formata keçirdiyi Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri mövzusunda keçirilən müzakirədə mənə görə post-müharibə dövrünün ən vacib çağırışını etdi. Həftənin əsas hadisəsi ilə bağlı mərkəzin baş icraçı direktoru Elnur Əliyev və baş katibi Rövşən Muradovla söhbət etmişik. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin nüfuz dairəsi necə qiymətləndirilir və təsir gücü nə qədərdir? Bugünkü günə baxsaq, Cənab Prezidentimizin də qeyd elədiyi kimi, dəfələrlə qeyd elədiyi kimi, mərkəz pandemiya dövründə özünü çox önəmli bir platformaya çevrildi. Bu gün mərkəz COVID-19 ilə mübarizə üzrə elə bir platforma yoxdur ki, mərkəzsiz geçsin. Mərkəzin dünənlərim Financial Times-də çıxdı. İngiltərənin sabiq baş naziri Gordon Brown təşəbbüsü ilə bütün böyük 7-li və böyük 20-liyə daxil olan ölkələrin liderlərinə 250 sabiq prezident və baş nazir imzası ilə ki, orada da 90 nəfər mərkəzin üzvüdür. Yəni hər yerdə mərkəzin adının çəkilməsi və mərkəzin çünki cənab prezidentimiz də hər dəfə qeyd edirdi ki, vaksinlə bağlı iri ölkələrinin problemləri var. Milli vaksinasiya prosesi, yəni ideologiyası gedir. Mərkəz dünyanın ən iri təşkilatlarının hamısına tərəfdaşlıq edir. Bura daxildir Roma klubudur, Club de Madrid'dir, Interaction Council'dır, Concordia'dır, Çin Xarici Əlaqələr İnstitutu. Yəni düşüncə mərkəzi sayıla biləcək istənilən bir təşkilatla mərkəzin nüfuzu var. Və mərkəz biz gələn ay bizim artıq növbəti toplantımız İtalyan prezidentinin olacaqdır. Böyük 20-li sammitinin müzakirəsi ilə həsr olunacaqdır. Ondan sonra United Nations AIDS proqramının baş katibi ilə eyni formatda görüş keçirəcək. Və bunlar hamısı hər dəfə mərkəzin adından gəlməsi Azərbaycan təşkilatı olaraq çox önəmlidir. Ən böyük önəmi də bu Dağlıq Qarabağ məsələsində dövründə mərkəzin üzvlərinin apardığı siyasət oldu. Çünki bizim çoxlu sayda üzvlərimiz Bosniyada, Bolqarıstanda, Rumıniyada müxtəlif çili layihələrdə iştirak edib Azərbaycanın problemi ilə bağlı fikirlərini bildirdilər. Səhvimizdə 80-dən çox bəyanat yayıldı, məktublar göndərildi. Yəni bunlar hamısı həmin insanların aktiv iştirak etməsinin sübutu göstəricidir. Prezident demək olar ki, xalqa bütün müraciətlərində eyni zamanda diasporanı da nəzərə alırdı və hətta yadımdadır, qələbə münasibəti ilə təbrikdə də dünya azərbaycanlılarına xüsusi xitab var idi. Bax, bu baxımdan necə qiymətləndirmək olar bu sonuncu tədbiri? Kifayət qədər çox önəmli tədbir oldu. Yəni, bütün üzvlərin cavablandırmasından sonra və verdikləri feedback odur ki, hamısı artıq bütün proses daha aydındır. Çünki cənab prezidentimizin təqdim etdiyi nüanslar var idi və kifayət qədər də açıq idi və hamı artıq kifayət qədər səlis və hamıda aydın bir fikir var və hamısında Azərbaycan dəstəkləməyə hazırdırlar. Sadəcə diaspora ilə bağlı, təbii ki, diaspora güclüdür. Yəni, özünüz bilirik ki, erməni diasporası xarici ölkələrdə kifayət qədər gücləri var. Amma bizim üzvlərimizin həmişə bir dediyi söz var, çünki Ermənistanda da belə bir platforma yaradıblar. Onlar da tez-tez tədbir keçirirlər il ərzində. Üzvlərimiz oraya getməkdən imtina edirlər. Başda xanım Varevika Freiberg olmaqla. Və bunlar artıq diasporanın təsirinin nə qədər zəifləməsini göstəricidir. Məncə, yəni cənab prezident çox səlist və aydın şəkildə Azərbaycanın bütün bugünə kimi inkişaf mərhələlərini həm hamıya təqdim elədi və Azərbaycanın qələbəsini aparan yolunu göstərdi və qələbənin nədən ibarət olduğunu göstərdi və qələbədən sonra da Azərbaycanın inkişaf perspektivlərini göstərdi və çox vacib olaraq cənab prezident qeyd elədi ki, Azərbaycana qarşı neçə ildir əsas fəaliyyət göstərən qüvvə Ermənistan diasporası olub. Və Ermənistan diasporanın böyük bir problemi var. Onlar Kaliforniyada, Fransız Rivierasında oturmaqla
o xəstə xəyallarını siravi Ermənistan vətəndaşlarının hesabına həyata keçirmək istəyirlər. Və problem də bundan ibarətdir. Və burada məncə Azərbaycanlılar üçün ümumi olaraq çox vacib bir mesaj ondan ibarətdir ki, yəni hökumət, cənab prezident, əsker öz sözünü bütün mərhələlərdə düzgün şəkildə deyib və həyata keçirilib və Azərbaycanlılar da bir növ bu məsələyə tam daha fəal iştirak eləməlidir. Azərbaycan diasporası, xaricdə yaşayan Azərbaycanlılar daha fəal iştirak eləməlidir Azərbaycanın həyatına. O baxımdan ki, Azərbaycanın mövqeyini müdafiə eləməlidir. Bugün Azərbaycan dövləti həm Ermənistan Respublikası ilə üzə durur, eyni zamanda yəni çox dərin şəkildə Qərb mediasına inteqrasiya etmiş Ermənistan diasporasına üzvədir. Və təbii ki, bu biraz asimetriya yaranır bu məsələdə və təbii ki, o ölkələrdə yaşayan Azərbaycanlılar da o mediyalarla daha yaxından iştirak eləməlidirlər. Bu ümumi Azərbaycan məsələsini, Azərbaycanın bağlantısını daha da fəal şəkildə sübut eləməlidirlər. Məncə bu çox vacibdir ki, biz qələbədən, zəfərdən sonra rahatlaşmayaq, o zəfər bizi birləşdirən bir dəyər olsun. Zəfər bizi Azərbaycanın gələcəyə aparan konstruktiv bir dəyər olsun və biz daha da birləşək və heç bir görə fikirləşməyək ki, bununla da hər hansı bir tarixi prosesə son qoyulub. Yox, biz eyni bölgədə yaşayırıq və qonşumuzu yaxşı tanıyırıq və qonşumuzun ideologiyasını yaxşı tanıyırıq və biz də gələcəyə hazır olmalıyıq. Və gələcəyə hazır olmağın əsas məncə zəmini hər zaman səfərbər olmaqdır Azərbaycançılıq ideyası arxasında. Mən öz müşahidələrim əsasında belə bir qənaətə gəldim ki, sanki Azərbaycan prezidentinin bu tədbirin keçirilməsində əsas mesajlarından biri də dünyanı şahid çəkmək idi. Yəni ki, biz sülh istəyirik, bizim əsas çağırışlarımız sülhə, barışa çağırışlardır. Müharibə bitib, dəfələrlə prezident bunu deyib və eyni zamanda müharibə bitibsə artıq növbəti addım sülh olmalıdır. Mərkəzin uğuru məncə ilk növbədə cənab prezidentə olan hörmət və etimada əsaslanır. Əslində biz fikir versək, mərkəz haqqında danışanda biz mərkəz ətrafında cəmləşmiş, mərkəzin bayrağı ətrafında birləşmiş dünya nüfuzlu siyasətçilərdən danışırıq. Və bu siyasətçilərin mərkəzin üzvü olması, mərkəzin dostu olmasının ilk səbəbi təbii ki, cənab prezidentin nüfuzudur, beynəlxalq nüfuzudur və ümumiyyətlə Azərbaycanın xarici siyasətinin sabitliyidir. Bu çox vacibdir. Həm Ulu Öndər zamanı, həm cənab prezident zamanı, yəni hər dost ölkələrlə mütəmadi sabit münasibətlərin qurulmasıdır. Və biz bugün də fikir versək ki, onların əksəriyyəti öz xidməti vəzifələrində olduğu zaman Azərbaycana dəfələrlə səfər etmişlər. Azərbaycanı o zaman tanımışlar və bunlar artıq vəzifələrini yerinə yetirdik, bitdikdən sonra da Azərbaycanın eyni dostluq münasibətlərini saxlayırlar və bu səbəbdən də, yəni cənab prezidentə inandığına görə, cənab prezidentin hörmət etdiklərinə görə də mərkəzin üzvü olmuşlar və mərkəzin uğurunun əsas səbəbi də belə bir nüfuzlu siyasətçilərin mərkəzin üzv və ya dostu olmasıdır. O ki, qaldı tədbirin özünə, təbii ki, Azərbaycanın xarici siyasətində mövqe dəyişməyib. Azərbaycan 30 il ərzində hər zaman deyib ki, Azərbaycan bölgənin gələcəyini, bölgədə sabitliyin, əməkdaşlığın qurulmasının arxasında beynəlxalq hüququ görür. Və hər zamanda çağırıb buna və hər zamanda öz əməlində, öz əməkdaşlıq mexanizmlərdə beynəlxalq hüququ üstün tutub və sadəcə olaraq Ermənistana münasibətdə də Azərbaycan əməkdaşlığının başlanması üçün hər zaman beynəlxalq, iki ölkə arasında beynəlxalq hüququ eyni dərəcədə hörmətinin göstərilməsini tələb edirdi. Və Azərbaycan tərəfi də dünyaya hər zaman çağırış edirdi ki, Ermənistanın da beynəlxalq hüququn normal bir üzvü olmasını təsir edin və Ermənistanda normal hüquqa hörmət etməyinə təsir edin və bu, o zaman da Azərbaycan əməkdaşlığa hazır olacaqdır. Və bu beynəlxalq hüquq Azərbaycan kontekstində nə deməkdir? Təbii ki, iki dövlətin bir-birinin ərazi bütövlüyünə hörmətdir. Və o zamanki vəziyyətdə Azərbaycanın işğal olmuş əraziləri işğal altında olduğu zaman təbii ki, Azərbaycan buna bir prioritet kimi yanaşırdı və bugün Azərbaycan bu məsələni həll edib. Öz gücü vasitəsilə beynəlxalq hüququn Cənubi Qafqazda ələxsus Azərbaycan-Ermənistan münasibətində tətbiqini özü həyata keçirib beynəlxalq hüququn və bundan sonra da Azərbaycan yenə də bölgəyə sahib çıxaraq, necə ki Azərbaycan 30 illik bölgəyə sahib çıxır öz beynəlxalq layihələri vasitəsilə, neft kəməri, qaz kəməri, dəmir yolu xətti, bunlar hamısı regional layihələrdir, ancaq bunların çox vacib arxasında bir fikir var, Azərbaycan öz gələcəyini bir bölgənin inkişafına bağlayır, öz inkişafını bölgənin bir bölgə kimi inkişafına bağlayır, bu çox vacib bir fikirdir.
Çünki əslində bu fikrin arxasında bəs bölgəyə sahiblik çıxır. Yəni bölgə bizim bölgədir. Biz bu bölgəyə tarixən. Yəni təyinatımız dəyişir. Əvvəl biz regional vahid idik, regionun üzvü idik, düzdür aparıcı üzvü idik, düzdür perspektivli üzvü idik, amma indi müəyyən mənada bizə regional Derjava demək olar. Cənubi Qafqaz bölgəsinin təbii ki, Azərbaycan ən böyük ölkəsidir. Həm əhali baxımından, həm iqtisadiyyat baxımından, həm potensialı baxımından və eyni zamanda da ki, əhalisin, həm respublikada yaşayan əhalisi və ümumiyyətlə dünyada yaşayan azərbaycanlılar baxımından ən böyük ölkədir. Və təbii ki, Azərbaycanın həm ənənəvi dostları, həm tarixi, mədəni bağlantısı olan ölkələr nəzərə alsaq, təbii ki, Azərbaycan bölgədə müstəsna rol oynayır. Və bu gün də Azərbaycan bütün resursların, rezervlərinin əslində regionun inkişafına yönəldir və hazırda Azərbaycan da öz belə deyək əməkdaşlıq istiqamətinin niyyətini Ermənistana da bəyan edir. Və sadəcə olaraq bunun da arxasında yeganə bir qeyd şərt var. Sən beynəlxalq hüquqa hörmət edəcəksən və beynəlxalq hüquq əsasında da əməkdaşlıq edəcək. Və təbii ki, bu qarşılıqlı olmalıdır və cənab prezident də bu, məncə bu keçirilən çox vacib bir toplantıda bu mesajı açıq, çox açıq şəkildə elan etdi və əslində bir Azərbaycan, Ermənistan və ümumiyyətlə Ermənistanın bir diaqnostikasını təqdim elədi dostlarımıza, qonaqlarımıza və bu da əslində Ermənistanın əsas probleminin Ermənistanın keçmişlə yaşamasını bağladı. Ermənistan öz uydurduğu tarixlə yaşayır və keçmişə baxır və gələcəyə baxmır və Ermənistanın da bölgədə destruktiv rolun arxasında məhz bu durur və bizim də dostlara çağırış oldu ki, Ermənistanın bu səhvinin tarixi səhvinin düzəldilməsini, yəni baxışının gələcəyə yönəldilməsi, yaxşı qonşuluq siyasətinin həyata keçirilməsi, niyyətlərinin qonşulara qarşı düzgün olunmasını və əməkdaşlıq etməsinin vacibliyini qeyd elədi. Və Azərbaycan baxmayaraq ki, 30 ildə bundan zərər çəkmiş bir ölkə olub, ancaq bu gün də belə əməkdaşlığın pioneri olmağa, əməkdaşlığın lokomotivi olmağa hazır olduğunu cənab prezident qeyd elədi. Məncə bu çox vacib bir mesajdır və çox vacib digər bir ölkə o idi ki, hətta bu dünya səviyyəli siyasətçilər belə Ermənistanla əlaqədar bir vacib faktarı bilmirdi. Məsələn üçün Ermənistan konstitusiyasında Türkiyə ərazi iddiası olmasının bir çoxlarının xəbəri yox idi. Və bu cənab prezident əslində biz baxsaq yenə də bu tədbirin ümumiyyətlə mahiyyətində cənab prezident hər şeyə dəlil sübutla yanaşırdı. Dediyi bir, hər bir dediyi fikrin arxasında dəlili və sübutu var idi. Bu da bu cür təbii ki, dünya siyasətçiləri üçün çox vacib bir amildir. Məncə bundan sonra onlar tamamilə başqa bir bilişlə artıq öz fəaliyyətlərini davam etdirəcəklər, həm iki tərəfli əsasda və biz ümid edirik ki, Nizami Gəncəvi çərçivəsi içində yeni bir onların bu baxımdan yanaşması olacaqdır və Nizami Gəncəvi Beynəlxalq Mərkəzi də daha effektiv olacaq bölgədə sülhün və əməkdaşlığın bərqərar olmasında. Biz də çıxış edən qonaqların əksəriyyətinin vurğuladığı Bosniya-Hersegovinanın, Serbiyanın sabiq prezidenti cənab Tadeşin və Mərkəzi Asiyadan olan ölkələrin və Misirdən olan Əmr Musanın çıxışı həqiqətən Azərbaycan super dövlət statusu Cənubi Qafqaz və Cənubi Qafqazdan daha geniş miqyasda artıq belə layihələrdə iştirak edir. Azərbaycan işğaldan azad olunmuş ərazilərimiz daxil bütün Azərbaycan kontekstində bu tədbiri birinci dəfə keçirildi. Nə dəyişir bundan sonra Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin yanaşma tərzi, daha doğrusu nə dəyişiləcək Beynəlxalq Mərkəzdə? Çünki artıq qələbə qazanmışıq, təbii ki, təyinatlar da fərqlidir. Tapşırıqlar da fərqlidir. Bizim qabağımız hal-hazırda qoyulan məqsəd isə əsas odur ki, sülh prosesinin formalaşdırılmasını mərkəz öz rolunu oynamağa başlamalıdır. Və mərkəzin üzvləri artıq kifayət qədər aktivdirlər və təkliflər də gəlir. Regional səfəri gəlmək istəyirlər ki, öz gözlərlə görsün nə baş veribdir və artıq bir qrup sabiq ölkə rəhbəri təsdiqini də veribdir. İndi mütəmadi video konferanslar daha da aktivləşəcəkdir. Bizim həmsədrimiz Dr. İsmail tərəfindən UNESCO, ISESCO və dünyanın tanınmış bütün mədəniyyət təşkilatları, Getty-di, Metropolitan Museum-di, National Library-di hamısını bir yerə toplayaraq arxivə salınması üçün məlumatdır. Yəni, indiki məlumatların hamısı arxivə salınsın ki, Azərbaycan həqiqətən tarixi abidələri qorumaq məqsədindədir. Və Petroman'ın da təklifi oldu Rumıniyanın sahibi baş naziri ki, artıq mərkəzin üzvləri öz keçmiş dost əlaqələrindən istifadə edib Ermənistanın hansı liderlərini də cəlb edə bilərlər ki, diyaloqlara. Ən azından erməni, cənab prezidentin də dediyi bir dənə xüsus söz vardı ki, erməni millətinin ideologiyası dəyişməlidir. Və ideologiyanın dəyişilməsi üçün də bu körpü rolunu mərkəz oynaya bilər.
Yəni kifayət qədər aktivdirlər və gözləyirik ki, yəni daha çox bu layihələri hamısını hazırlayıb yaxın bir neçə ay ərzində başlayacaq artıq formalaşdırmağa. Bu mərkəzdə bizim gördüyümüz insanların böyük əksəriyyəti sabiqlərdir. Sabiqlər olsalar da keçmiş deyillər. Onlar bu gün də müəyyən təsir gücünə malik olan siyasi mənfaq vahidlərdir. Biz Azərbaycan həqiqətlərini dünyaya çatdırmaqdan ötürü onların bütün potensialından istifadə edə bilirikmi? Yoxsa yeni şərait, yeni vəzifələr qoyacaq ortalığa? Məncə əslində biz mərkəz Nizami Gəncəyə Beynəlxalq Mərkəz haqqında danışanda ilk növbədə mərkəzin fəlsəfəsini düzgün anlamalıyıq. Mərkəzin fəlsəfəsi əslində mütəfəkkirimizin, dahi mütəfəkkirimizin fəlsəfəsidir, Nizami Gəncəyin fəlsəfəsidir. Bu da nədir? Ədalət, sevərlik, insansevərlik, tolerantlıq, multikulturalizm. Bizim mərkəzin fəaliyyətinin əsasında bu durur. Bəşərlik. Bəşərlik, qarşılıqlı hörmət. Və əslində 2012-ci ildən bəri fəaliyyət göstərən mərkəzin siz bütün fəaliyyətinə baxsanız, bunun arxasında bu durur və əslində bu dünya nüfuzlu siyasətçilərin də mərkəzə belə rahat qatılmasının da səbəbi budur. Çünki həm bu Nizami Gəncəvinin biz anlamalıyıq ki, Nizami Gəncəvi Azərbaycanın bugünkü mədəniyyəti və dünya baxışını formalaşdırmasında müstəsna rol oynayıb. Və biz hər zaman Nizami Gəncəvi haqqında danışana təbii ki, Azərbaycan haqqında danışırıq. Və biz bugün istədik, istəmədik bunu yəni, bilsək belə, amma biz hər birimiz Nizami Gəncəvinin fəlsəfəsini bölüşürük. Siz baxsanız, bugün də baxmayaraq ki, 30 il əziyyət çəkmişik erməni aqressiyasından. Biz bugün millət olaraq da erməninin yəni, səhvini itiraf eləsə, bir səhvlərini başa düşsə, biz yenə də erməni ilə bir qonşu kimi yaşamağa hazırıq, bir Ermənistan Respublikası nəzərə alırıq və bu təbii ki, Azərbaycanın mədəniyyətinin irəli gəlir və biz məsələn multikulturalizm haqqında danışanda Azərbaycan haqqında heç kim gəlib multikulturalizm dərsi demir, təlimi demir, bu bizim özümüzün bir DNK-mızda var. Yəni bu da bundan bu nədən irəli gəlir? Yəni bizim mədəniyyətimiz belədir, bizim tarixən formalaşdırılmış bir dünya baxışımız belədir və təbii ki, bizim üzvlərimiz də bunu anlayır və məncə Azərbaycana ən böyük hörməti məhz buna görə onlar bəsləyirlər və yenə demək istəyirəm ki, bəsə də bunun ən böyük təcəssümü cənab prezidentdir və tədbir zamanı belə bir fikir səsləndi ki, cənab prezident siz bizim qarşımızda müzəffər bir komandan kimi çıxış edirsiniz və buna baxmayaraq yenə də əməkdaşlıq niyyətinizi elan edirsiniz. Baxmayaraq ki, siz çox böyük bir müharibədə, yəni çox inanılmaz bir uğura imza atmışsınız. Amma bugün yenə də siz göstərirsiniz ki, siz bölgənin, nəinki Azərbaycanın, bölgənin gələcəyi haqqında fikirləşirsiniz. Yəni, bu yanaşmalar çox vacibdir və bu təbii ki, biz öz üzvlərimiz və yaxud qeyd olundu, 44 gün müharibə zamanında bizim üzvlərimiz həm iç tərəfli, özlərinin sosial media vasitəsi ilə eyni zamanda birgə olaraq bəyanatlar, Nizami Gəncəvi mərkəzi adından bəyanatlar şəklində dünya ictimaiyyətini, Azərbaycan həqiqətlərini hər zaman çatdırmağa çalışmışlar və bu Azərbaycanın ən dar vaxtı, yəni 44 gün müharibə aparılan vaxtı baş vermişdir. Bugün artıq siz dediyiniz kimi biz onlardan gözləntimiz nədir? Biz onlardan gözləntimiz odur ki, bölgədə etimat tədbirlərinin qurulmasına artıq tövbə versinlər. Siz bilirsiniz ki, Azərbaycanın əraziləri işğal olduğu zaman bir sıra beynəlxalq təşkilatlar Azərbaycana yaxınlaşaraq müxtəlif vasitələrlə Ermənistan-Azərbaycan arasında etimad tədbirləri qorulması haqqında danışırdılar. Baxmayaraq ki, Azərbaycan əraziləri işğal altındadır. Və biz istəyərdik ki, əslində bu aktivlik bu mərhələdə baş verilsin. Artıq işğal olmuş ərazilər azad olunub, artıq beynəlxalq hüquq bərqərar olunub, konflikt yerinə getirib. Buyuruz, bugün səhnə hazırdır. Bu tədbir indiyəcən keçirilmiş tədbirlərdən hansı fundamental keyfiyyətinə görə fərqlənir? Tədbirin ən önəmli ondan ibarət ki, tədbir çox səmimi münasibətlə keçdi. Yəni, cənab prezident 4 saata yaxın vaxtını ayırmışdı. Verilən sualların sayına baxsaq, 28-dən çox sual verildi. 16 ölkənin sabiq prezidenti başnaziri tərəfindən. Və təbii ki, bunlar hamısı onun öz sosial şəbəkələrində yayılırlar. Fərid Zəkəriyə kimi tanınmış jurnalist, yəni elə bir düşüncə, Ehud Barakdır, Tsipi Livnidir, Amr Musa kimi insanların qatılması və xanım Varivika Freyberganın özünün moderatlıq eləməsi kifayət qədər miqyası böyük olan və öz ölkələrində siyasətə təsir göstərmək gücü olan insanlardır. Çünki onlar daimadan aktivdirlər, müsahibələr verirlər, hesabatlarda iştirak edirlər. Çünki onların üzv olduğu çoxlu təşkilatlar var. Hər bir təşkilatda onlar bu məlumatları yayırlar.
Və bu tədbir təbii ki, kifayət qədər çox önəmli oldu və əsasən də qatılan insanların sayına görə götürsək. Xanım da elə onu sözü qeyd eləmişdi ki, həm iştirakçıların sayı, həm də ki, o cümlədən neçə ölkədən gələn insanların sayı da çox önəmli idi. Mən indi fürsətdən istifadə edib sizdən xahiş etmək istəyirəm. Buyur. Həmin bu tədbirdə iştirak edən nüfuzlu şəxslərlə Real Təhlil və İnformasiya Mərkəzinin rəhbəri bir jurnalist olaraq mənim də görüşümü təşkil edin və mən bunu tamaşaçılarımızın qabağında sizdən xahiş edirəm ki, biz hətta lazım olsa Mirşahinin vaxtını xüsusi buraxılışı ilə efirə çıxaq. Söz verə bilərsiniz mi? Təbii ki. Yəni belə bir onlayn müşavirə eləyək. Bəli. Lazım olsa mən bura gəlim, burada oturaq və onların reaksiyalarını tamaşaçılarımızın qabağında əldə eləyək və yoxlayaq. Təşəkkür edirəm sizə, Rövşən müəllim. Təşəkkür edirəm sizə, Elnur müəllim. Söhbətimizi biz yəqin ki, üzümüzü gələn həftə davam elətdirəcəyik. Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin baş icraçı direktoru Elnur Əliyev və baş katib Rövşən Muradovla söhbət edik. Müzakirələrin detallarına keçirik. Azərbaycanın birinci şəxsi, hər kəsi, xüsusilə də Ermənistan və qahmarlarını aydın şəkildə başa salır ki, təklif etdiyi şərtlər və yaranmış yeni reallıqlar yeni müharibə ehtimalını tarixin gündəliyindən çıxarır. Yəni, ikinci müharibə ardınca başqa sıralamalar gətirilməməlidir. Beləliklə, biz bundan sonra ikinci Qarabağ müharibəsi deməli deyilik. Bizcə sonuncu Qarabağ müharibəsi deməliyik. Beləliklə, 2020-ci il 10 noyabr bəyanatı ilə Ermənistan-Azərbaycan münaqişəsi artıq bitib. Biz indi gələcəyə baxmalıyıq. 30 illik işğala, azad olunmuş ərazilərdə geniş miqyaslı dağıntılara və onların məhv etdiklərinə baxmayaraq, Azərbaycan gələcəyə nəzər salmağa, vahid inteqrasiya edilmiş Cənubi Qafqaz regionunun bir hissəsi olaraq öz gələcəyini planlaşdırmağa hazırdır. Ümid edirik ki, vaxt gələcək və biz sözün əsl mənasında Cənubi Qafqazda fəal əməkdaşlıqdan və inteqrasiyadan danışacağıq. Biz artıq çox mühüm təkliflərlə və təşəbbüslərlə çıxış etmişik və geri gəlmişkən, onlar 10 noyabr 2020-ci il tarixli birgə bəyanatda təşkil olunub. Bu, xüsusən də kommunikasiyaların və yeni daşımalar dəhlizlərinin açılması ilə bağlıdır. Sizə deyə bilərəm ki, bu layihənin həyata keçirilməsi ilə bağlı iş artıq başlayıb. Azərbaycan bu məqsədlə artıq texniki və maliyyə imkanlarını ayırıb. Zəngəzur dəhlizi açıldıqdan sonra bütün region ölkələri üçün yeni imkanlar yaranacaq. Bu səbəbdən bildirmək istəyirəm ki, Azərbaycan əməkdaşlığa və ümumi gələcəyimizin planlaşdırılmasına açıqdır. Çünki biz istəsək də, istəməsək də qonşuyuq və yanaşı yaşamalıyıq və bir daha bu bircə yaşamanı öyrənməliyik. Azərbaycan bu müzakirədə bölgədə və qitədə yeni geosiyasi xəritə, yeni regional, bəlkə hətta qlobal düzəni dəyişə bilən platforma təqdim elədi. Bu bəyanat Azərbaycan dövlətinin haqlı mövqeyinin, haqq mahiyyətinin açıq nümayişi idi. Azərbaycan nail olduğu yeni reallıqları rəsmiləşdirən sülh sənədinə və bununla həm də Ermənistanın ərazi bütövlüyünü tanımağa hazırdır. Çünki sülh sazişi əlbəttə ki, hər iki ölkənin ərazi bütövlüyünün tanınmasını nəzərdə tutur və biz bunu etməyə hazırıq. Biz açıq şəkildə Ermənistanın ərazi bütövlüyünü tanımağa hazırıq və sözsüz ki, Ermənistan da öz növbəsində Azərbaycanın beynəlxalq sərhədləri çərçivəsində ərazi bütövlüyünü tanımalıdır. Ümumiyyətlə, Əliyev sadə, anlaşıqlı izaha üstünlük verir. Məsələn, o deyirsə ki, biz açıq şəkildə Ermənistanın ərazi bütövlüyünü tanımağa hazırıq, deməli, öz məntiqinin davamı kimi sözsüz ki, Ermənistan da öz növbəsində Azərbaycanın beynəlxalq sərhədləri çərçivəsində ərazi bütövlüyünü tanımalıdır, söyləməlidir və bunu da deyir. Başqa sual qalmır. Çünki bu bəyanatın arxasında Qarabağla bağlı qaranlıq heç nə yoxdur. Sizin də bildiyiniz kimi, Dağlıq Qarabağ Azərbaycanın bir hissəsidir və bununla bağlı heç bir şübhə yoxdur. Dağlıq Qarabağ işğal dövründə və indi də Azərbaycanın bir hissəsidir və bu həmişə belə olacaq. Məntiq inkişaf edir. Bu sadə, amma kifayət qədər
qəti fikirlərin arxasında həm də real vəziyyəti başa düşməyən qüvvələrə, eləcə də revanşizmdən əziyyət çəkən xəstələrə mesaj da var. Məsələn, fikir vermişsinizsə, son zamanlar Cənab Əliyev Dağlıq Qarabağ ifadəsindən istifadə etmirdi. Açıq şəkildə başa salırdı ki, belə bir coğrafi ad yoxdur. Və elə biz də çalışırıq ki, Dağlıq Qarabağ deməyək. Amma məhz Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri mövzusunda keçirilən müzakirədə Prezident yenidən Dağlıq Qarabağ kəlməsini istifadə etdi. Bəs niyə? Ona görə ki, ermənilər yenidən status mövzusunu diriltməyə çalışırlar. Dağlıq Qarabağ isə status tələbkarlarının islahıdır. Deməli, status məsələsinin cəhənnəmə vasil olmasını xatırlatmaq üçün Dağlıq Qarabağ ifadəsinin bəzi məcralarda səslənməsinə hələ ki ehtiyac var. Dağlıq Qarabağ isə işğal dövründə və indi də Azərbaycanın bir hissəsi idi və bu həmişə belə olaraq qalacaq. Buna görə də onlar Dağlıq Qarabağın status haqqında bütün səylərdən vaz keçməlidirlər. Bu müzakirə predmeti olan məsələ deyil. Prezidentin status məsələsində belə kateqorik mövqeyi sadəcə prinsipiallıq deyil. Azərbaycanın öz qəti mövqeyinə səmimi və hüquqi, qanuni və humanist izahı var. Rus sülh məramlılarının nəzarəti altındakı ərazidə cəmi 30 min əhali yaşayır və onların təbii ki, hər hansı status iddiası azı absurddur. Çoxu isə ultra absurddur. Ona görə də iki boradigahlıq əhali üçün ən optimal status elə Əliyevin təklif etdiyidir. Orada yaşayan insanlar, onlar bizim vətəndaşlarımızdır. Biz onları erməni təbliğatı tərəfindən beyinlərə yuyulmuş öz vətəndaşımız kimi hesab edirik. Vəssalam. Hər şey bu qədər sadə və anlaşıqlı. Əgər sülh sazişində nail olunarsa, Azərbaycan regional dirjavaya çevrilir. Qurucu xarakter və humanist mahiyyəti Azərbaycana Qafqazın lokomotivi olaraq daha böyük üstünlüklər bəxş edir. Prezident sülh razılaşmasından sonra ikinci mərhələ olan 3 Cənubi Qafqaz ölkəsi arasında azad ticarəti proqnozlaşdırır. Bu da mümkündür. Beləliklə, biz buna hazırıq. Biz Ermənistan tərəfindən müsbət cavab gözləyəcəyik. Ən mühüm məqam isə budur ki, bizim prezident bütün qərarlarını tam müstəqil dövlətin, tam müstəqil lideri kimi verir. Əlbəttə, cıdır düzü səmasında qəfil qartal uçuşundan belə özü üçün təhlükə görərək dərhal ODKB-yə şikayət edən Ermənistan kimi oyuncaq dövlətin bunu anlaması çox çətindir. Əliyevin isə istər beynəlxalq, istərsə də milli müstəvidə bütün adımları məhz mütləq müstəqillikdən qaynaqlanır. O, qəbul etdiyi qərarların arxasındadır. Sözümüz imzamızdır. Mövqeyimiz etibarlı və sabit qədəmdir. Məsələn, may ayının 19-da İlham Əliyevlə Vladimir Putinin telefon söhbəti olub. Rusiya prezidenti bu yaxınlarda Ermənistanla sərhədə yaxın ərazidə baş vermiş insidenti müzakirə edərkən əslində İlham Əliyevin mövqeyindən çıxış edib. Qonşu dövlətlərlə uğurlu delimitasiya və demarkasiya təcrübəsinə malik Azərbaycanın lideri ilə söhbətdə Putinlə hasil edilən ümumi qənaət belə olub ki, nizamlama yalnız siyasi diplomatik metodlarla aparılmalıdır. İlham Əliyev də elə neçə müddətdir ki, Paşinyana bunu izah etməyə çalışır. Paşinyanın əsən quyruğu fonunda Ermənistan Müdafiə Nazirliyinin bəyanatını xatırlayaq. Əgər Azərbaycan hərbçiləri hər hansı ilkin şərtlərsiz öz mövqelərinə qayıtmazsa, Ermənistan məsələni hərbi yolda daxil olmaqla, başqa üsullarla həll etmək hüququnu özündə saxlayır. Statın belə bir sonu. Əliyev öz mövqeyini bir virgül qədər əymir, çünki qərarı özünə məxsusdur. Paşinyan isə ordusunun həmin bəyanatının ardınca tam əks bəyanatla çıxış edir. Çünki qərarı özünə məxsus deyil. Yaxud bir neçə il əvvəl Ermənistanın Rusiyadan vaksin dilədiyi bu kadrlara baxaq. Мы надеемся на приобретение большого количества российской вакцины, потому что в деле она доказала свою эффективность, и для нас очень важно, чтобы Республика Армения имела возможность приобрести эту вакцину. Регистрация произошла у вас уже? Да. İndi isə bir neçə həftə əvvəl Heydər Əliyev havalimanında çəkilmiş bu kadrlara baxın. Bərabər hüquqlu tərəfdaşlığın növbətçi aktı. Azərbaycan Rusiyadan nə isə yalvarıb, dil töküb, almır. Adi bir işdir. Azərbaycanın Səhiyyə Nazirinin mavini və Rusiyanın Azərbaycandakı səfri səviyyəsində görülən iş.
Prezident İlham Əliyev də Putinə Rusiya vaksinlərinin göndərilməsinə görə telefonda, məhz telefonda səmimi minnətdarlığını ifadə etməklə kifayətləndi. Yaxud Joe Bidenin genosid mübarək padlığını xatırlayaq. Ermənistan elə sevinirdi ki, elə bil Qarabağı və ətraf rayonları yenidən işğal etmişdi. Sonra nə baş verdi? Heç nə. Sadəcə həyat davam etdi. Məlum oldu ki, Amerika Birləşmiş Ştatları belə dərdlərin, qayıqların da okeanının o tayındadır. Məsələn, Bidenin soyqırım müjdəsindən təxminən bir ay sonra, may ayın 17-sində Amerika Birləşmiş Ştatları prezidentinin milli təhlükəsizlik məsələləri üzrə müşaviri Jake Sullivan prezident İlham Əliyevə zəng etdi. İki ölkə arasındakı münasibətlərdən məmnunluq ifadə edildi. Bu münasibətlərin hər iki dövlət və bölgə üçün sülh və təhlükəsizliyin təmin edilməsi baxımından əhəmiyyəti etiraf olundu. Əslində, Sullivan da Azərbaycan və Ermənistan sərhədində yaşanan son gərginliyə Əliyevin mövqeyinə yanaşdı. Fikir ayrılıqlarının sülh yolu ilə həll olunmasının vacibliyini, beynəlxalq sərhədin demarkasiyası üçün tərəflərin konstruktiv müzakirələrinə ehtiyac duyulduğunu vurgulamaqla. Məgər Prezident Əliyev də bunu demirdi. Əliyev və Amerika Birləşmiş Ştatları Prezidentinin Milli Təhlükəsizlik Məsələləri üzrə müşaviri bildirdilər ki, Azərbaycan və Ermənistan arasında beynəlxalq sərhədin delimitasiyası üzrə danışıqların başlanmasına ehtiyac var. Azərbaycan isə bu prosesin 10 noyabr 2020-ci il üç tərəfli bəyanatına uyğun olaraq həyata keçirilməsini əhəmiyyətinə vurguladı. Soyuqqanlı Əliyev Ermənistanın sərhəd gərginliyinə reaksiyasını qeyri-adekvat adlandırdı və bu məsələni internasionallaşdırmaq cəhdlərinin bölgədə gərginliyin artmasına gətirib çıxara biləcəyini dedi. Bütün mübahisələrin sülh yolu ilə və danışıqlar prosesi çərçivəsində həllinin vacibliyini vurguladı. Dediyimiz budur ki, Azərbaycanın davranışında, hərəkətlərində gözlənilməz nəsə yoxdur. Nəyi deyiriksə, onu da edir və ya nəyi ediriksə, onu da deyirik. Elə buna görədir ki, Rusiya və Birləşmiş Ştatların Azərbaycanla bağlı siyasətini proqnozlaşdırılan hesab eləmək mümkündür. Bizim Amerika Birləşmiş Ştatları ilə əlaqələrimiz Rusiya ilə əlaqələrimizdən daha az çox şaxəlidir. Bu da aydın məsələdir, çünki bizim Rusiya ilə uzun tarixə malik əlaqələrimiz var və biz qonşuyuq. Ona görə də bizim Rusiya ilə münasibətlərimiz çox şaxəlidir. Demək olar ki, hər bir sahəni əhatə edir. Amerika Birləşmiş Ştatları ilə əməkdaşlığımızın əsas sahələri terrorizmlə mübarizə, istər İraqda, istər Əfqanistanda sülhməramlı əməliyyatlar, hazırda enerji təhlükəsizliyi və bəzi başqa sahələrdir. Hər iki ölkənin Azərbaycanla bağlı siyasəti, eləcə də bizim bu ölkələrlə bağlı siyasətimiz hər zaman sabit və proqnozlaşdırılan olub. Hər iki ölkə ilə bizim strateji əhəmiyyət kəsb edən münasibətlərimiz var. Sözsüz ki, gündəlik fərqlidir, lakin çox açıq, çox aydındır və gözlənilməz heç bir hal baş vermir. Çünki biz hər zaman nəzərdə tutduğumuzu deyirik və hər zaman dediyimiz sözün arxasında dayanırıq. Düşünürəm ki, bir çox ölkələrlə yaxşı əlaqələr qurmağa nail olmağımızın səbəblərindən biri məhz budur və onların arasında öz aralarında yaxşı əlaqələri olmayan yeganə ölkələr Rusiya və Amerika Birləşmiş Ştatları deyil. Zənnimcə, Amerika Birləşmiş Ştatları və Rusiyanın Azərbaycanla bağlı siyasəti sabit olmağa davam edəcək və mənim yüksək rütbəli rəsmilər, Rusiya prezidenti, Amerika Birləşmiş Ştatlarının Milli Təhlükəsizliyi üzrə müşaviri və Rusiyanın Xarici İşlər Naziri ilə son təmaslarım onu göstərir ki, biz həqiqətən də əməkdaşlığımızı genişləndirmək istəyirik və hər iki tərəf bu əlaqələri strateji əhəmiyyət kəsb edən münasibətlər hesab edir. Dağlıq Qarabağ münaqişəsinin həllindən sonra düşünürəm ki, gələcəyi planlaşdırmaq daha asan olacaq. Çünki bu münaqişə bizim çox aktiv, fəal əməkdaşlıq formatına sahib ola biləcəyimiz, lakin bu və ya digər səbəbdən sahib ola bilmədiyimiz bəzi əməkdaşlıq sahələri üçün müəyyən mənada əngəl törədirdi. Beləliklə, Dağlıq Qarabağ münaqişəsinin həlli tamamilə yeni mühit yaradır və ümid edirik ki, Rusiya və Amerika Birləşmiş Ştatları
Ölkəmizə böyük əhəmiyyət verməyə davam edəcək. Bu kontekstdə Azərbaycan İran İslam Respublikası ilə siyasətdə də proqnozlaşdırılan kurs yürüdür. Əliyevin bir məşhur replikasını yadımıza salaq. Aras çayı, Azərbaycan İran sərhədi, dostluq sərhədidir. Prezident aprel ayının 26-sında bu tezisi bir qədər də genişləndirdi. Elə hesab edirəm ki, İran-Azərbaycan sərhədləri mövzusunda deyilən fikirlərin uzaq mənzilli mənası var idi. Əziz sərhədçilər, bugün ölkəmizin həyatında əlamətdar bir gündür. Azərbaycan-İran sərhədində Dövlət Sərhəd Xidmətinin yeni hərbi hissəsi açılır. Bu açılışda mən iştirak edirəm və bu bir daha sərhəd xidmətinin işinə verdiyimiz diqqətin təzahürüdür. Vətən müharibəsi dövründə Azərbaycan-İran sərhədi tam bərpa edilib, 132 kilometr işğal altında olmuş sərhəd bərpa edilib və müharibədən dərhal sonra sərhəd boyunca bütün lazımı istehkam, mühafizə işləri qurulmağa başlamışdır. Və bu hərbi hissənin fəaliyyətə başlaması bunun bariz nümunəsidir. Bütün sərhəd boyunca həm Azərbaycan-İran, həm Azərbaycan-Ermənistan sərhədləri boyunca lazımı işlər aparılır. Azərbaycan-İran sərhədi dostluq sərhədidir və bu sərhədin qorunması Azərbaycan-İran əlaqələrinin inkişafı üçün də çox böyük önəm daşıyır. Bizim İran İslam Respublikası ilə digər istiqamətlərdə sərhədimiz var və bu sözün əsl mənasında dostluq, əməkdaşlıq sərhədidir. Və sərhəddən keçən hər iki ülkənin vətəndaşları bundan faydalanırlar. Eyni zamanda ildən ilə artan yüklərin həcmi Azərbaycan-İran əlaqələrinin inkişafından xəbər verir. Yaxın məsafədə yerləşən Xudafərin körpüsü Azərbaycan-İran dostluğunun rəmzidir. Və indi biz proqnozlaşdırılan siyasəti Tehrandan gözləyirik. Əlbəttə, biz nəyinsə xətrinə, məsələn, Şuşa məscidinə vurulmuş fars naxışlarının üstündən qırmızı xalı salıb ehmalaca keçə bilərik. Amma elə qırmızı xətlə də var ki, onların üstündən sadəcə keçmək olmaz. Azərbaycan apardığı müqəddəs vətən müharibəsində İran İslam Respublikası ilə sərhədlərinin bu tayını da legallaşdırdı. Unudulmamalıdır ki, Azərbaycanı ərazi bütövlüyünün bərpa edilməsi münasibəti ilə ilk təbrik edən dövlətlərdən biri də İrandır. Ərazi bütövlüyü isə ilk növbədə dövlət sərhədidir. Bu sərhədin məftili setar deyil ki, kökünə düşən havanı çalasan. Bizim öz kökümüz var və belə həssas məqamda gərək qardaş dövlətdən daxil olan nəşənin də tüstüsü düz çıxa, yoxsa adamın ağlına min şey gəlir. İranla sərhəddə sərhədçilərimiz öldürülür. Narkoticarət marşrutu tərs fars əlifbası yolu ilə bizim səhifəyə keçir. Qaragöl ətrafında qara pişik tutmaq cəhdləri dayandırılmalıdır. Xüsusilə ona görə ki, o qara pişik orada heç yerli dibli yoxdur və olmayıb. Qara balığı oxuyaq, İranlı qardaşlar. Qara balığı, Səməd Behrəngidən. Biz qara balığıq, göl də bizimdir. Balıq udanın qarnında da buruşuruq. Amma eyni zamanda barışçıyıq. Azərbaycan Prezidentinin Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin video formatda keçirdiyi Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri mövzusunda müzakirələrdə çıxışı regiona, qitəyə, dünyaya sülh və əməkdaşlıq xitablarından ibarət idi. Nizami ilində Nizami Gəncəvi Mərkəzinin platformasında Avropadan daxil olan bəzi negativ demagogiyalara baxmayaraq Pragmatik Əliyev qoca qitəyə gənc Azərbaycanın köməyinə sirgəmir. Əslində, Nizami Gəncəvi müzakirəsində həm də Avropaya körpü təklif edilirdi. Özü də sınanmış, etibarlı körpü. Buyurun, istifadə edin, keçin. Amma bizim də sizə ehtiyacımız var. Və bu heç də hansısa barmaqdan sorulmuş, gənc, təcrübəsiz dövlətlərə təzyiq aləti kimi pseudodəyərlərin ölkəyə itxalı ilə bağlı deyil. Bu daha sadə, daha praktiki, daha real kömək hərəkətləri ola bilər. Və bu kömək Ermənistanın siyasi diplomatik əhilləşdirilməsinə, yonulmasına, cilalanmasına daha çox lazımdır. Cənab Sekutanın sualına qayıdaraq deyim ki, bizim dəstəyə ehtiyacımız var. Bizim Minsk qrupunun
həmsədr ölkələrin, o cümlədən Amerika Birləşmiş Ştatlarının dəstəyinə ehtiyacımız var. Region ölkələrinin, o cümlədən hər zaman regionda müsbət inkişafı dəstəkləyən Türkiyənin dəstəyinə ehtiyacımız var. Və əlbəttə ki, bizim Avropa İttifaqının dəstəyinə ehtiyacımız var. Çünki düşünürəm ki, bu unikal əməkdaşlıq formatı olacaq və Ermənistan bu şansı əldən versə, heyf olar. Bu son şansdır. 30 il keçib. Qeyd etdiyim kimi, onların hazırki vəziyyəti 1991-ci ildə olduğundan daha pisdir. Beləliklə, bu son şansdır. Onlar bunu əldən versələr, bəlkə də daha çətin olacaq. Amma indi bir məsələ də var. Avropa, Qərb İlham Əliyevin təşəbbüs və təkliflərinə nə qədər hazırdır? 30 ilin sirinsimiş, kirəcləşmiş qaydalarına görə özünə məxsus iş üslubu, fəaliyyət və rəftar mexanizmi düşünüb tapmış Minsk qrupu çərçivəsində Qarabağ münaqişəsinin həllinin ötürü yox, konservləşdirilməsi üzrə ixtisaslaşmış diplomatik traparit özünü dəyişməyə qadir olacaqmı? Əliyev Qarabağ məsələsini həll edəndən sonra bütün standartlar dəyişir. Avropa İttifaqında yəqin ki, reallığı dərk edən qüvvələr üstün gələcək. Uzun müddət özündən 20% az, 20% zəif, 20% güçsüz Azərbaycanı yeni, yəni üstə gəli 20% bütünləşmiş Azərbaycan əvəz edir. Bu Azərbaycan Avropa üçün, dünya üçün edə biləcəyi də daha çox olacaq. Ümumiyyətlə, Azərbaycan regional derjav elementlərini daha çox nümayiş etdirir. Məsələn, Amerika Birləşmiş Ştatları ilə siyasətdə baxaq. Azərbaycan və Amerika Birləşmiş Ştatları arasında əlaqələrə gəldikdə aparıcı rol Amerika Birləşmiş Ştatlarına məxsusdur və hər şey qarşı tərəfin gündəliyindən asılı olacaq. Ancaq biz strateji tərəfdaş olaraq yaxından çalışmağa və əməkdaşlığımızı genişləndirməyə hazırıq. Hesab edirəm ki, Amerika Birləşmiş Ştatları regionda münaqişədən sonraki inkişaf sahəsində mühüm rol oynaya bilər. Bilirik ki, Amerika Birləşmiş Ştatlarında çox fəal erməni diasporu var və əfsuslar olsun ki, onlar Ermənistan dövlətinə qarşı dağıdıcı rol oynadılar. İşğalın bu qədər uzun sürməsi onların radikal mövqeyi ilə bağlı olub. Onlar bunu əbədi davam edəcəyini düşünürdülər. Lakin yanıldılar. Hazırda onlar bütün səylərini səfərbər edərək Azərbaycanı təcavüzkar kimi qələmə verməyə çalışırlar. Halbuki biz yalnız öz ərazilərimizi azad etmişik. Bu bizim hüququmuz idi və biz bunu etmək üçün təqribən 30 il gözləməli olduq. Təsəvvür edin ki, 1992-ci ildən 2020-ci ilə dək biz danışıqlar mərhələsində olmuşuq. BMT Təhlükəsizlik Şurası 1993-cü ildə Ermənistan qoşunlarının çıxarılmasını tələb edən qətnamələr qəbul etdi, lakin onlar kağız üzərində qaldı. Beləliklə, əminəm ki, Amerika Birləşmiş Ştatları administrasiyası ilə təmaslarda növbəti irəliləyişin şahidi olacağıq. Və ya başqa bir fövqə dövlət, planetdə insanlarının kəmiyyət üstünlüyünü planetar keyfiyyətə çevirməyi bacaran Çin Xalq Respublikası. Azərbaycan və Çin arasında siyasət, ticarət, sərmayə qoyuluşu sayəsində çoxsaylı sənədlər imzalanıb. Bu fürsətdən istifadə edərək Prezident Xi Jinpingə Azərbaycanın Sinovac peyvəndi ilə təmin olunmasında nəzakətli dəstəyinə görə təşəkkürümü ifadə etmək istəyirəm. Bizim istəyimiz dərhal yerinə yetirildi və məhz buna görə də bu gün Azərbaycan pandemiya ilə mübarizədə öndə gedən ölkələrdəndir. Bunun sayəsində bu gün biz 1,9 milyon insanı peyvənd etməyə müvəffəq olmuşuq. Bu, bizim ümumi əhalimizin təqribən 20%-ni təşkil edir və istifadə olunan peyvəndlər 99,99% Çin istehsalıdır. Biz milyonlarla vaksin sifariş etmişik, o cümlədən digər istehsalçılardan. Lakin bugün həmin o dostluq jesti olmasaydı, biz çox çətin vəziyyətdə ola bilərdik. Biz bunu dostluq jesti, yaxın və səmimi münasibətlərin göstəricisi olaraq çox yüksək qiymətləndiririk. Azərbaycan ölçüləri Prezident Əliyevin yenilikçi, 4-cü sənaye transformasiyasından irəli gələn idarə üsulunun səmərəsi getdikcə daha geniş miqyasa çıxır. Bu həftə
Azərbaycanın baş naziri Əli Əsədovun Rusiyaya səfərinə ən mötəbər münasibəti də məhz İlham Əliyevin baş nazirinin səfərinə göstərilən xüsusi ehtiramın bir şəkli kimi qəbul etmək lazımdır. Regional Dirjava belə olur. Bu da başqa bir fövqəli dövlət, Böyük Britaniya. Dünyanın siyasi havasının belə demək olarsa, əsas hidrometeoroloq. Azərbaycanın onunla da münasibətləri regional dirjavaya xasdır. Məsələn, bu ölkənin ixracat naziri Graham Stewart'la görüşümüzü şərh edək. Bu görüşdə prezident dəfələrlə Birləşmiş Krallıqda olduğunu, 2018-ci ildə o vaxtki baş nazir xanım May ilə görüşünün xoş təəssüratlarını, bu ilin fevral ayında isə başqa bir naziri qəbul etdiyini xatırladır və ixracat nazirinin səfərini də məhz iqtisadi sahədə böyük perspektivlər vəd edən çox fəal siyasi dialoqun tərkib hissəsi tək təqdim edir. I just looked at the papers before your arrival to Azerbaijan and saw that it's modern. Sizin Azərbaycana gəlişinizdən əvvəl məlumatlara nəzər saldım və gördüm ki, Birləşmiş Krallıqdan Azərbaycana 30 milyard dollardan çox investisiya yatırılıb. Bu həqiqətən də çoxdur. Bu bizim inkişafımıza kömək edib. Bu bizə nəinki təkcə neft və qaz sənayesini inkişaf etdirməyə kömək edir. Eyni zamanda ümumi inkişafımıza kömək edir. Çünki bu investisiya bizim büdcəmizə daxil olan və qeyri-neft sahələrinə təkrar investisiya kimi yatırdığımız gəlirlərə gətirib çıxarmışdı. Bugün əməkdaşlıq çox fəal şəkildə davam edir. BP 30 il ərzində və ən azından bundan sonra da 30 il ərzində bizim strateji tərəfdaşımızdır. Çünki yeni perspektivlər var, yeni müqavilələr imzalanıb. Mən burada regional dirjava kimi. Təəssüf ki, bu ifadənin Azərbaycan dilinə uyğun tərcüməsini tapa bilmirəm. Ona görə də üzrlü sayın. Regional dirjava kimi Azərbaycanın öz üzərinə götürdüyü başqa bir missiyadan da danışmaq istərdim. Əvvəlcə qayıdaq Cənubi Qafqaz Regional İnkişaf Əməkdaşlıq Perspektivləri barədəki müzakirələrə. Mən azad olunmuş əraziləri yaşıl enerji zonası elan etmişəm və orada əsasən yenilənən enerji mənbələrindən, su, günəş və külək enerjisindən istifadə ediləcək. Daha dolğun təsəvvür yaratmaq üçün qeyd etmək istəyirəm ki, azad olunmuş ərazilər sahəsinə görə Livanın ərazisinə bərabərdir. İndi isə Böyük Britaniyanın ixracat naziri ilə söhbətdən ayrımalar təqdim edirəm. Beləliklə, yaşıl enerji mövzusunun planetin taleyi üçün həll edici istinad divarı olan yerdəyik. Yenə də söz sahibi Azərbaycandır. And as you know now, both BP and Azerbaijan are very active. Sizin bildiyiniz kimi həm BP həm də Azərbaycan bərpa olunan enerji mənbələri üzərində fəal çalışırlar. Bu yaxınlarda nazirimiz mənə məlumat verib ki, işğaldan azad olunmuş ərazilərdə günəş enerjisinin istehsalına investisiya yatırmaq planı var. Xüsusilə Qarabağın işğaldan azad olunmuş ərazilərini yaşıl zona və ağıllı şəhər elan etdiyimizi nəzərə alsaq, bu bizim üçün çox faydalı olacaq. Eyni zamanda qeyd etmək istəyirəm ki, işğaldan azad olunmuş ərazilərin yenidən qurulması və bərpası istiqamətində bizimlə işləmək üçün ilk əcnəbi şirkətlər sırasında Britaniya şirkətlərini də tərəfdaşlarımız qismində dəvət etmişik və bu proses artıq başlayıb. Artıq şəhərlərin baş planları hazırlanmışdı və biz çox fəal fazadayıq. İndi isə təfərrüatlara varaq. Britaniyalı qonağın diqqət mərkəzində Azərbaycan xüsusilə gələcəyin, təhlükəsiz planetin zamin dövlətlərindən biri kimi maraqlıdır, mühümdür, həll edicidir. Bir çox məsələlər var ortada, lakin qonaq prioritet olaraq bunu seçir. Birincisi, Birləşmiş Krallığın da sadiq olduğu, sizin daha da yaşıl və dayanıqlı gələcəyə dair baxışınızdır. Hesab edirəm ki, Azərbaycanın nəinki təkcə uğurlu neft və qaz iqtisadiyyatına malik olan ölkə, eləcə də gələcəyi düşünən və uzun müddətli perspektivdə strateji planlar quran bir ölkə olmasını təmin etmək sizin baxışınıza uyğundur. Çünki gələcək daha da yaşıl olacaq, Qlobal investisiyalar bu sahəyə yatırılacaq və münasibətlərimizi dərinləşdirmək üçün fürsət olacaq. Sizin də qeyd etdiyiniz kimi, BP strateji tərəfdaşınızdır. Orada böyük imkanlar var. Düzgün siyasət və tədbirlər müəyyənləşdirməklə, sizin ölkəniz üçün uzun müddətli mirasınız ondan ibarətdir ki, siz ölkənizi neft və qaz əsasında qurub inkişaf etdirmisiniz, lakin eyni zamanda gələcəyə də baxırsınız. Statın sonu.
Deməli, dünyanın qlobal istiləşmə ilə mübarizəsində, onun bəşəriyyəti təhdid edən misilsiz fəsadlarına dirənişin təşkilində Azərbaycan oynadığı rol Davos standartlarının dürüst müəyyənləşdirilməsi və tətbiqinə keçir. Bu görünəndir, qabarıqdır və mövzuya həm də Britaniyanın qatılması ənənəvi strateji müttəfiqlik öhdəliyindən də irəli gəlir. Neft, qaz erasında Azərbaycanın yanında onunla birlikdə olmuşuq, yaşıl enerjidə də bərpa olan enerjidə də birlikdə olacaq. Yəqin indi artıq xüsusi izah ehtiyac qalmamalıdır ki, niyə Nəsiminin, Nizaminin adını illərə qoyur? Planetə əbədi təmiz havanı belə mütəfəkkirlərin ruhu adına əkilmiş milyonlarla ağaclar paylayır. Azərbaycanın ən üstün cəhəti onun müstəqil siyasət yürütmə dəyanəti və ləyaqətidir. Məsələn, Ermənistan güya öz müstəqil sərhədlərini, baxmayaraq ki, onun dövlət sərhədlərinin müstəqil iddiası az çox ciddi monitoringə belə dözmür. Nəsə, sərhədlərini qoruyur və bunun üçün nə edir? İlk növbədə özünün müstəqil olmadığını, özünü sərbəst şəkildə müdafiə etmək iqtidarında olmadığını sübut edir. ODKB-yə müraciət edir. ODKB-nin baş katibi Zasa. Belarus Respublikasının qurumdakı təmsilçisinə yalvarır ki, kömək eləyin. Bəs aldığı cavab nə olur? Bu da cavab. Belarusun müdafiə naziri Bakıya gəlir. Amma gələcək əməkdaşlığı müzakirəsi üçün vətən müharibəsində qazanılan qələbəmizdə müdafiə sənayesində məhsulları ilə iştirak etmiş Belarusdan daha hansı modern silah əldə etmək olar mövzusunda danışıqlar aparır. Yaxud ODKB-yə şikayət edən Ermənistanın daha bir xitab ünvanı Qazaxıstan ya Tacikistan, elə Rusiyanın özü. Qurumun bütün üzvləri Azərbaycanın yaxın dostları və ya müttəfiqləridir. Ümumiyyətlə, ODKB Azərbaycanla bağlı məsələlərdə ermənilərin gözlədiyi effekti vermir ki, vermir. Bu yanında Lavrov Rusiyanın Türk Şurasına üzv ola biləcəyini danışır. Elə buradaca, Prezident İlham Əliyevin ötən ilin dekabr ayının birində xalq etdiyi müraciətdən bir parçanı gəlin xatırlayaq. Ermənistan, hardasan? Bakı Tbilisi Ceyhan, yan keçdi. Bakı Tbilisi Ərzurumda həmçinin. Tanapda həmçinin. İndi biz qazımızı Avropaya çatdırırıq. Sən Ermənistan, pul qazana bilərdin. Sənin əlində kəmərin bir hissəsi ola bilərdi. Sən bu tranzit haqqı alacaqdın. Nədən sən özünü məhrum etdin? Dəyərdimi bu? Bu işğalçılıq, bu düşmənçilik, bu qonşuya qarşı nifrət hissləri onları bax bu günə saldı. Biz bütün işləri gördük. Nəqliyyatla, energetika ilə, nəinki neft-qaz. Biz elektrik enerjisi dəhlizi yaratdıq. Bugün Azərbaycan, Gürcüstan, Türkiyə enerji dəhlizi var. Bugün Rusiya, Azərbaycan, İran enerji dəhlizi var. Bugün Rusiya, Azərbaycan, İran nəqliyyat dəhlizi var və bu il bu dəhliz vasitəsilə daşınan yüklərin deməli, həcmi hardasa 30-40% artıb. Ermənistan 20 ildir ki, şimal-canub nəqliyyat dəhlizi üzərində işləyir. Ortalıqda da bir şey yox. Nə şimal-canub dəhlizi ola bilər? Oradan, o dağlardan, o mehri dağlarından dəmir yolu çəkmək olar. Adam gəlir, dəli olsun ki, ora pul qoysun. Bir neçə milyard. Öyə də yaxşı tutar ki, kimsə bu pulu verdi. Sonra hara gedəcək? Ermənistan, sən dalansan, biz səni dalan elədik. Kim səni təcrid elədi? Biz. Enerji, nəqliyyat, elektroenergetika təcrid eləmişdik biz onu. Bu günlərdə bu çirkin qətnamələri qəbul edənlər və onların arxasında duranlar kömək elədi mi onlara? Yox. Bizim iradəmizə təsir elədi mi? Yox. Nəyə görə? Çünki güclü iradəmiz var. Xalq iqtidar birliyi var. Çünki Azərbaycan 93-cü ildən bugünə qədər etibarlı əllərdədir. Azərbaycana rəhbərlik edən ulu öndər və ondan sonra mən
Azərbaycan xalqının maraqlarını hər şeydən üstün tutmuşuq. Ermənistan rəhbərləri kim olub? 20 il quldurlar, Kaçaryan, Sarkisyan xunta rejimi, 2 il yarımda indi kim olub erməni xalqı özü bilir. Qatar getdi, amma hələ də gec deyil, hələ də gec deyil. Hələ o qatara minə bilərsiniz, əgər bizim icazəmiz olsa, əgər bizim şərtlərimiz təmin olunsa, bundan sonra belə olacaq, ancaq belə olacaq. Deməli, biz Cənubi Qafqazın inkişaf kompasının Azərbaycanın əlində olduğunu gördük. Bütün qütblərə yol bu kompasdan keçir. Və təsadüfi deyil ki, Koçaryan bunun kərimli cinahı, bu tandemin xaricdən üzü Azərbaycana hür vəd edən, amma səsi bir hərf əski çıxan Qabil, Osman qızı, Məhəmməd Mirzəli, Qənimət Zahid kimi boş oburduları daha qəzəbli, daha agressiv, daha tərbiyəsiz olurlar. 1992-ci ilin mart ayında qadınlara qabağa buraxıb arxalarınca parlamentə soxulan qara güruh indi biraz da kiçilib, cılızlaşıb, etimadını tam itirmiş qüvvələr təkcə qadınları yox, həm də uşaq başı aldatmağa çalışır. Əslində, milli ləyaqət və əxlaq göstəricilərindən 1000 kilometrlər o yana davranır. İki əlin barmaqlarına belə çatmayan etirazçı sayını yeni yetməlik yaşına belə yetişməyənləri hesabını artırmağa çalışır. Bu həftə demək olar ki, əllərində olan bütün internet resurslarının gücünə küçələrə çıxardığı 16-19 etirazçı arasında uşaqlar da var idi. Onları da ona görə buraxmışdılar ki, bunu qışqırsınlar. Buna baxı, uşağı da həbs elədilər. Bunun oyanası yoxdur. Öz siyasi iddialarını uşaqların hesabına gündəliyə çıxarasan. Sonra da hakimiyyəti günahlandırasan ki, polis uşaqları apardı. Ədəbsizlikdir bu, əxlaqsızlıqdır bu. Çocuqdan bu şəkildə istifadə. Əvvəla polisin o gün və onun əvvəl nümayiş etdirdiyi davranış tərzi normaldan da artıqdır. Qalib Ali Başkomandan Əliyevin rəhbərliyi altında döyüşçülərimizin, xalqımızın qazandığı qələbəni gözdən salmağa cəhd göstərən Kərimli Koçaryan cinahının hərəkətləri xüsusilə olduqca mühüm tarixi məqama düşür. Əvvəlcə Osman qızı Qabil Kərimli triosuna bu zümrənin ideal hesab etdiyi Alman polisinin nəzakətli kadrlarını təqdim eləyək. Это женщина. Bu kadrlarda isə siz sanksiyalaşdırılmayan aksiyanın qadın iştirakçısına Azərbaycan polisinin münasibətini görəcəksiniz. Bu artıq siyasət deyil. Uşağı qucağına alıb yaxınlaşma, yoxsa uşağı vuracam deyə tapançanı çocuğun gicgahına dirəməyin başqa adıdır, formasıdır. Bu hadisə hüquq mühafizə orqanlarının ən ciddi araşdırma predimiti olmalıdır. Az yaşlı uşaqlardan siyasi təyinatlı aksiyalarda istifadə qanunla yol verilməzdir. Bu da unudulmamalıdır ki, bu qüvvələr siyasi müxalifət deyil, çoxdan deyil. Sosial-kommunal müxalifət də deyil. Bu qüvvələr Koçaryan Kərimli cinahının əlaltılarıdır. Özü də Kərimli Koçaryan cinahı dövlətə, onun qanunlarına, rifahına, uzun müddətli strateji niyyətlərinə, vətənin bir sözlə gələcəyinə nifrət edir. Kərimli Koçaryan cinahı prezidenti iftira, böhtan kampaniyasını pik həddinə çatdırıb. Bir fakt təqdim edəcəm. Zəngəzur layihəsinin icrasından söhbət gedir. Əvvəlcə prezident İlham Əliyevi dinləyək. Zəngəzur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə. İstəsə daha asan həll edəcəyik. İstəməsə də zorla həll edəcəyik. Ən adi məntiqlə də anlamaq mümkündür ki, burada söhbət 10 noyabr bəyanatından sonra yaranmış yeni şəraitdə yolların, dəhlizlərin açılma perspektivindən gedir. 10 noyabr bəyanatından bu bəndi xatırlayaq. Bölgədəki bütün iqtisadi və nəqliyyat əlaqələri blokdan çıxarılır. Ermənistan, Azərbaycanın qərb bölgələri ilə Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqəsinə zəmanət verir. Deməli, Zəngəzur dəhlizin açılması üç dövlətin rəhbərinin razılaşdırdığı maddələr sırasındadır. Və Azərbaycan prezidenti məhz beynəlxalq qanunlara sənədin müvəkkil etdiyi öhdəliklərə uyğun olaraq belə deyir. Zəngəzur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə.
İstəsə daha asan həll edəcək. İstəməsə də zorla həll edəcək. Onu da xatırlayaq ki, 10 noyabr bəyanatı bugün ortada olan yeganə yol xəritəsidir və Putin də, Əliyev də, Erdoğan da sənədin bütün şərtlərinin yerinə yetirilməsini şəxsi nəzarətləri, məsuliyyətləri altında saxlayırlar. İndi isə Koçaryan Kərəmli cinahının Zəngəzur məsələsində münasibəti. Baxaq. Əlbəttə, Zəngəzur, elə Yerevan da, Göyçə də, indiki Ermənistanın əksər əraziləri kimi Azərbaycanın qədim əraziləridir. Amma çox təəssüf ki, bu artıq keçmişdə qalıb. Baxın, Azərbaycanın başqa əraziləri də var ki, indi başqa qonşularımızın ərazisi hesab olunur və beynəlxalq hüququn şərtləri var. Biz başqalarının ərazi bütövlüyünü tanıyırıq. Amma buna baxmayaraq, nəyə görə sizin o xatırlatdığınız bəyanatlar verildi? Mən də rast gəldim ona, İlham Əliyev Zəngəzurun diplomatik yoluna mümkün olmasa, alınmasa, hətta zor yolu ilə əldə olunacağından danışırdı. Gəlin bu çıxışı iki hissə ayıraq. Əvvəlcə, bir müddət əvvəl Cəmil Həsəninin dilindən səslənən İrəvan nə vaxt Azərbaycan olub ki, sualının məntiqi davamını indi də Kərimlidən eşidək. Bu dəfə söhbət Zəngəzurdan gedir. Bizim qədim dədəbaba torpağımız olan Zəngəzurdan. Kərimli isə hesab edir ki, bu ideya keçmişdə qalıb. Əlbəttə, Zəngəzur, elə İrəvan da, Göyçə də, indiki Ermənistanın əksər əraziləri kimi Azərbaycanın qədim əraziləridir. Amma çox təəssüf ki, bu artıq keçmişdə qalıb. Koçaryan Kərimli cinahının növbəti təhlükəli fikri isə Azərbaycan prezidentini eyni ilə Ermənistan kimi ərazi iddiası irəli sürməkdə ittiham etməkdir. İlham Əliyev Zəngəzurun diplomatik yoluna mümkün olmasa, alınmasa, hətta zor yolu ilə əldə olunacağından danışırdı. Kökündən yanlış yanaşma, cinayətkarcasına atılmış iftira, bir mənalı şəkildə sahiblərinin, sponsorlarının, onları saxlayanların sifarişi ilə Azərbaycanın siyasi ittiham hədəf etməkdir bu. Çünki prezident deyib ki, o torpaqlar bizim dədə-baba torpaqlarımızdır. Doğru da deyib. İkincisi isə biz Zəngəzuru qaytaracağıq deməyib. Ya da hələ ki deməyib İlham Əliyev, biz Zəngəzura qaydacağıq deyib. Hətta qələbədən qabaqki sənədlərdə belə münaqişədən sonra qaçqınların öz yurd yuvasına qayıtması nəzərdə tutulurdu. Bizimkilər də qayıtmalıdır. Təbii ki, o cümlədən Zəngəzura. Dədə-baba torpaqlarımıza. Və nəhayət, İlham Əliyevin çıxışında söhbətin mövzusu Zəngəzur deyil. Zəngəzur dəhlizidir. Zəngəzur dəhlizini biz icra edəcəyik. Ermənistan bunu istəsə də, istəməsə. İstəsə daha asan həll edəcəyik. İstəməsə də zorla həll edəcəyik. Açığını deyim ki, hər dəfə planetar mövzulardan, Azərbaycanın uzaq mənzilli uca niyyətlərindən, qara güruhun plintus səviyyəsinə düşüb yenidən geri qayıtmaq çox çətin olur. Amma bizim bir işimiz də maarifləndirməkdir axı. Dürüstü çatdırmaqdır. Məsələn, Avroviziya yarışmasında Azərbaycanın tutduğu yeri mən mədəniyyətimizə verilən obyektiv qiymətləndirmənin nəticəsi saymıram. Ona görə ki, mən bundan daha aşağı yer gözləyirdim. Çünki öz ərazi bütövlüyünü bərpa etmiş dövlətə Azərbaycan Avropanın qısqanclığı gözlənən idi. Bu barədə daha ətraflı yəqin ki, növbəti həftə danışarıq. İndilikdə isə yalnız onu demək istəyirəm ki, Azərbaycana bu münasibət məhz bu ilki münasibət elə belə olmalıydı. Biz Qarabağı geri almışıq axı. Ərazi bütövlüyümüzü bərpa etmişik axı. Kədərləmək istəyiriksə, əfsanəvi Tahir Salahovun gedişi ilə yer kürəsinin kainatın nə qədər solduğunu düşünək. Sevinmək istəyiriksə, Sabir Rüstəm xanının bu həftə tamam olan 75 yaşına sevinək. Yox, əgər doğrudan ürəyimizdən musiqi qalib olmaq keçirsə, buyurun. Bu da bizim qələbə. Hamını cıdır düzünə dəvət, Qarabaş qəssə saratoriyasına qonaq edirəm. Salamat qalın.